ştatdan kənar bir sual verim. Buyurun. Yola gəlməmək eyibdir, yoxsa yoldan çıxmaq? Tut ağacı, buradan bura qədər qoz ağacı, aşıqlar da armud ağacından. 22 pərdə erməni bizim ayaqqabı ustamız olub, evlərimizi tikib, dəlləyimiz olub. Kaçdım tikib bizim üçün, amma erməninin tarı yoxdur. Amma həyatımız adına bir xahişimiz var, qənaətçil olun. Yalnız və yalnız əsəbdə.